Sport Like-ın Blitz suallar rubrikasının bu dəfəki qonağı cüdoçu Rüstəm Orucov oldu. Avropa çempionu və Olimpiya mükafatçısı suallarımızı özünə məxsus tərzdə cavablandırdı. Həmişə mənimlə olan üç əşya. Telefon, maşın açarı, ev açarı da. Ən son baxdığım film. Axoto Navarov. Özümü tanınmış hesab edirəm. Şəhərizdə çıxanda hərdən görsən ki, tanıyınla şəkildə çəkilir. Tanınmış olmağından istifadə etmişəm. Qay saxlayanda deyirəm, aydım, uçuz adam hörmət elə. Ən son oxuduğum kitab. Çoxdan da kitab oxumamış. Qadına olan ən gözəl kompliment. Sən necə darıxsan. Məni özümdən çıxara bilər. Mən baş mərcim. Çox həstə biləşirəm. Dərddir də. Gizli istedadım. Yaxşı qaçıram. Ən pis xasiyyətim. Çox gülürəm. Təhsilim. Ali. Dərəçilik akademiyası. İlk mahnı. 50 mahnı. Mənim playlistimdə ilk mahnı. Мы бежим с тобой как будто от гепарда. Мы бежим с тобой как будто от гепарда. Kumirim. Peter Zinbacher. Mənim menyumda yoxdur. Sütü xoşlamıram. Mənim qarderobumda yoxdur. Şarf bir də papaq xoşlamıram geyinməyə. Instagram ünvanın. Rüstəm Orucov. Mən heç vaxt yoxlamamışam. 180-dən yuxarı silməyə. Dünyanın ən romantik insanı. Elmar Qasımov. Bacarmıram. Yemək bişirməyə. Bilərəkdən gecikmişəm. Yığıncaqlar, tədbirlər. Getmək istəmirəm, məcbur edir ona görə. Paxıllıq etmişəm. Hə, ucuzursan, kimsə yer tutdusa, eşki mən də yer tutardım. Azərkeşlərə əsəbləşmişəm. İslam oyunlarda olub. Hidayətlə çıxanda hamı qışqırırdı mənə, sonra hidayət çıxanda bu elədilər. Mən də əsəbləşdim, deyim, lazım deyil. İkimiz azərbaycanlıyıq. Bankdan kredit götürmüşəm. Evlənəndə ev almağa. Oteldən uğramışam. Ayaqqabı şotkası belə təmizliksə nə o qara. Maşını zadatır, onu hərdən lazım olur. Son vaxtlar öyrənmişəm. Ha, təzə oyun oynamağa da. Peşman olmuşam. Besi vaxtında qaldırmadım. Sevmədiyin söz. Allah. Bu oyun necədir? 1.80. Like edib sonra geri almışsan. Çoxdan olub. Hatırsan ki, peki like elə görürsən ki, sən şey eləmirdin. Abranı belə bir şey olmuyor. Evin yazısını nəyə xilas edərsən? Pul zadda, nə bilim. Evin vanı deyə bilərsən. Qəzənfər Müsəbəyev 4C 172. İndi oğrular gələcək oraya. Ayağının ölçüsü 44. 8x9 72. Stat gətir. Не важно, как ты живёшь, важно, как ты умрёшь. Sonuncu dəfə hansı geyimi almışsan? Jeans 120 manat. Ən bahalı geyimin. Xoşlamıram bahalı geyim almağı. Ən bahalı şey tutaq kostyum tikdirmişəm. 700 manat. Makiyaj etmisən? Elə sizinkilər edib də bir dəfə məsibisi də. Ondan sonra heç vaxt eləməmişəm. Qarşılıqsız sevgin olub. Uşaq vaxt. Sevmədiyin birinə sevirəm demisən. Hə, olub da çoxdandan da. Subaylı. Tanış olduğun xanımın adını unutduğun olub. Hə, gözəl deyəsən. Plastik əməliyyat elətdirmisən? Məcbur hə. Burnum deyilmisən? Hə, olub. Nabranda dalaşdıq burada uşaqlar. 2 nəfərdir bunlar da, bir 5 nəfər təklişib üstümüzə. İnternetdə qızla tanış olmusan? Hə, olub. Haqqında eşidən maraqlı yalan. Olimpiyadan sonra yazırdılar ki, pulun yarısını əbin verəcək kasıblara. Heç bir şey deməmişəm. Düzdür. Eləsəm də onu demərəm. Lazım olan vaxt kimə lazımdır ki, press kömək elə. Öz puluna ilk olaraq nə almısan? Evə bazarlıq eləmişəm. Sevgilinə hansı qadağaları qoyursan? Facebook, Instagram şəkil qoymasın. Gələcəkdəki özünə nə məsləhət görərdin? Ağlı. Heç vaxt geyinmərəm dediyin nəsə var? Dar şalvar. Cüdoçu olmasaydın nə olardın? Alverçi. Deyirlər ağdamlar alverçi, demək deyin. Nə satardın? Bilə maşın. Hansı sual səni bezdirir? Niyə finalda uduzmusan? Niyə belə uduzmusan? Bilmirəm, sual verilir. Çıx güləş görərsən də niyə? Hansı peşə sahibi olmaq istəməzdin? Stilist. Nəyin 100 il sonra olmayacağını ümid edirsən? Rüşvət. Həyat yoldaşına yalan danışmısan? Qırığın salacaqsın. 1-2 dəfə olub amma. Oğurluq etmisən? Bilə mürtdaşmışıq da, nə bilək, kaşrak zata vurub, sonra 2 gündən sonra qayıtarsan, sevinir. Virgin nədir? Tərəzi. Özün haqqında yalan danışmısan? O vaxt elə rezultatım yox idi. Dedim Avropa çəkdim, mən Avropa güləşməmişəm. Jurnalistə əsəbləşmisən? Hə, olub. Suallara görə də. Niyə Yaponiyanı uduzursan? Həmişə Yaponiyanı uduzursan. Həyat yoldaşın sənin hansı xasiyyətindən şikayətlənir? Az danışıram telefonda ona görə. Öz adını Google-a yazıb nə çıxdığına baxmısan? Hə, Wikipedia oxumuşam. Verdiyim sualların hamısını düzgün cavablandırmısan? Bir iki nəfər atdım onu. Oteldən dəsmal da fırlatmışam. Ürəyində qalan söz. Uğurlar. Bugünlük bu qədər. Unutmayın ki, idman həm də əyləncədir. Əyləncəni və idmanı CBC Sportda izləyin. Hələlik.